Xəbər verdiyimiz kimi dünən Qida Təhlükəsizliyi Agentliyi paytaxtda şadlıq saraylarından birində dana əti adı ilə müştərilərə camış ətinin verildiyi aşkar edib. Etiraf edək ki, menyunun qiymətindən asılı olmayaraq qidalar içərisində ən çox ətin keyfiyyətli olmasına diqqət edirik. Elə əməkdaşımız Rəşad Vəkiloğlu paytaxtda fəaliyyət göstərən şadlıq saraylarında toylara verilən ətlərin keyfiyyəti ilə maraqlanıb. Bu maraqlı sujeti bərabər izləyək. Onu qəssabxana özü verir, qardaş bizə. Ətin rənginə baxdıqda o ətin belə deyək də yerli ət olduğu və ya da xarici ət olduğu məlum olur. Paytaxtın Nizami rayonunda fəaliyyət göstərən Xanqızı Şadlıq Sarayının rəhbəri ətlərin yerli olduğunu, Qida Təhlükəsizliyi Agentliyinin təyin etdiyi kəsim məntəqələrindən bu gün gətirildiyini deyir. Hazırda olduğumuz bu Şadlıq Sarayında gördüyünüz bu ətlər bugün keçiriləcək məclisə təqdim olunacaq ətlərdir. Ətlərin mal əti olduğunu, yəni bugün kəsildiyini, yeni təzə olduğunu sübut edən əgər sənədlər bizə təqdim olunarsa, bu ətlərin yeni və mal əti olduğunu biz də yəni tamaşaçılara göstərə biləcəyik. Təzə olması, mal əti olmasını sübut edən hər hansı bir sənədlər var. Sənədlər var, təbii ki, həmin belə deyək də əti bizə kimlər ki verir, həmin günün ət kəsimin möhrü və arayışı var. Lakin bugün keçiriləcək toya verilən həm mal, həm də quzu ətinin heç birinin baytarlıq arayışını təqdim edə bilmir. Nəticə etibarilə ətlərin mənşəyi sual altına düşür. Sənədlər hansı ki skladdadır, o skladsa burada olmadığına görə biz sizə sənədləri təqdim edə bilmirik. Nizami rayonunda fəaliyyət göstərən Real Şadlıq Sarayında öncəki məkandan fərqli olaraq inzibatçı ət məhsullarının mənşəyi və baytarlıq arayışını təqdim etməkdən boyun qaçırır. Səbəb kimi isə bu ay toylarının olmadığını deyir. Toy yoxdur ümumiyyətlə, zəifçilikdir. Ondan əvvəlki gün olsun. Dedim yoxdur da toy. Melodiya Hal və Oskar Şadlıq saraylarında da mətbəxin və ətlərin çəkilməsinə mane oldular. Toy yoxdur, nəyə baxasan qardaş? Nə vaxt olub toy axı? Axı səbəb olub ayın 7-si. 7-sini baxa bilərik sənədlərinə. Necə? Yəni, O ambardarda orada, bizdə olmur. mənşəyin bizə Toyumuz yoxdur. yox, bugündən söhbət gedir. Bütün hamısı rayondan gəlir. Həkim sertifikasından qədər, hər bir şey, kəsilmə yerinə qədər hamısı oradan gəlir. İndi onu biz istəyirik ki, baxaq bir dənə. Yəni bu gün toyumuz yoxdur. Golden Ringin baş inzibatçısı ümumiyyətlə məclislərdə mal ətindən istifadə edilmədiyini və bunu bizə təqdim etdiyi menyu ilə təsdiqləməyə çalışır. Menüdə mal haşlama vermirik. Yəni bozatma deyirlər də bu rayon əhlindən bozatma deyən biz vəbşi bozatma vermirik. Hə. Deməli mal əti istifadə edilir. Mal əti istifadə eləmirik. Lakin baytarlıq arayışında bugünkü tarixdə Şadlıq Sarayına mal ətinin gətirilməsi öz əksini tapır. Baş çəkdiyimiz Şadlıq saraylarının heç birində bu baytarlıq arayışını bizə təqdim edə bilmədilər. Ancaq olduğumuz bu Şadlıq sarayında isə mal ətinin verilmədiyini bildirilsə də, bugünkü tarixə aid baytarlıq arayışı təqdim olundu. Hansı ki, burada elə mal ətinin alındığını da sübut edən arayış əlimdədir, ancaq mətbəxdə ətin çəkilişinə icazə verilmədi. Mal ətini ümumiyyətlə dedin yoxdur, ancaq arayışda mal əti daxil. Qardaş, soda saxladım. Əgər paytaxtda bütün Şadlıq sarayları məclislərə verdikləri ətləri Qida Təhlükəsizliyi Agentliyinin müəyyən etdiyi kəsim, satış məntəqələrindən alırsa, o zaman niyə tələb olunan sənədləri təqdim edə bilmirlər? Bizdə əsas nəzarət elədiyimiz sahə müvafiq baytarlıq sənədi olmalıdır, bir də istehlakçılar aldadılmamalıdır. İstehlakçılar aldadılmamalıdır belədir ki, müvafiq baytarlıq sənədi arayışı verilir başqa bir heyvana, amma menyuda təqdim olunur başqa bir heyvan kimi. Məsələn, camış ətinə verilən baytarlıq sənədi dana ət adı ilə satışa təqdim olunur. Burada qida təhlükəsizliyi riski mövcud deyil, sadəcə burada təhlükə əsas istehlakçının aldadılmasıdır. Bəs bu halda sahibkarları hansı cərimə gözləyir? Baytarlıq ekspertizdən keçirilmədən heyvan məşəl məhsullarının satışına görə inzibati məsuliyyət nəzərdə tutulur, inzibati xətalar məcəlləsində 289-cu maddədir. Burada vəzifəli şəxsə 500 manatdan 600 manata qədər məsuliyyət daşıyırlar. Baytarlıq sənədi mövcuddur, lakin başqa heyvan ətini təqdim edir istehlakçı. Belə olduğu halda burada istehlakçının aldadılması kimi təqdim olunur. Burada da vəzifəli şəxsə 1500 manatdan 2000 manata qədər cərimə nəzərdə tutulmuşdur. Rəşad Vəkiloğlu, Əfqan Bayramov, Space xəbər.